Moskvada Xocalı soyqırımı qurbanlarının xatirəsi yad edildi. Azərbaycan Rusiyadakı səfirliyi, Heydər Əliyev fondu, Rusiya-Azərbaycanlı Gənclər Birliyinin təşkilatçılığı ilə keçirilən anım tədbiri Xocalıya Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində baş tutub. Anım gecəsində xarici ölkələrin səfirləri, Rusiyanın tanınmış ictimai-siyasi xadimləri, ekspert cəmiyyətinin nümayəndələri, Rusiyadakı Azərbaycan diaspor təşkilatlarının üzvləri iştirak etdilər. Öncəliklə şöyle söyleyeyim, 1992'de Xocalı katliamı nəticəsində hayatını kaybeden 600'dən fazla Azeri vatandaşımızın önünde saygıyla eğiliyoruz. Bir kere bu dünyanın görüp görebileceği en büyük katliamlardan bir tanesi. O tarihte Ermeniler masum kadın, çocuk, bütün Azeri vatandaşlarımızı katlettiler. Ve dünya uzun süre bunlara gözlerini kapattı. O tarihte aslında masumiyet katledilmişti. Sadece insanlık değil. Bunu yıllarca kimse tanımadı. Kimse buna hakkında bir şey söylemedi. Ama artık bugün yavaş yavaş bunun ne olduğu anlaşılıyor. 30 yıldır Dağlık Karabağ işgal altındaydı. Buna da gözlerini kapattılar ülkeler. Ama sonunda Azerbaycan kendi kuvvetiyle bu bölgeleri yeniden kendi toprağı olarak geri almış oldu. Bu da Azerbaycan'ın ne kadar dirayetli bir liderliğe sahip olduğunu ve ne kadar güçlü bir askeri yapıya sahip olduğunu gösteriyor. Biz de Azerbaycan'ın büyük lideri Haydar Aliyev'in dediği gibi bir millet iki devlet ilkesi çerçevesinde Azerbaycan'ı her alanda, her platformda desteklemeye devam ediyoruz ve edeceğiz de. Tədbiri giriş sözüyle açan Azerbaycan Rusiyadaki baş diplomatı Polat Bülbüloğlu, Xocalı faciəsindən 29 il keçməsinə baxmayaraq, insanlığa karşı törədilmiş bu faciəni Azerbaycan xalqının unutmayacağını bildirdi. Heydər Əliyev Fondunun vice-prezidenti Leyla Əliyevan təşəbbüsü ilə 2008-ci ildə Xocalıya Ədalət Beynəlxalq Kampaniyasına başlandığını və faciənin iri soyqırım aktı kimi tanınması üçün çoxlu işlər görüldüyünü deyən səfir, bir çox ölkələrin qanunverici orqanlarının Xocalıda dinc əhalinin soyqırımını pisləyən qətnamə və qərarların qəbul etdiyini vurguladı. Tədbirdə çıxışdan Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karotchenko, Moskva Dövlət Beynəlxalq Əlaqələr Universitetinin professoru Stanislav Chernyavski, Rusiya Siyasi Tədqiqatlar İnstitutunun baş direktoru, tanınmış politolog Sergey Markov və Rusiyalı jurnalist, ictimai xadim Maksim Şirçenko Xocalı soyqırımını törədənlərin bu günə kimi cəzasız qalmalarının təəssüf doğurduğunu qeyd etdilər. Nəzərə çatdırıldı ki, 2-ci Qarabağ müharibəsində Gəncə şəhərinə raketlərin atılması Xocalının davamıdır. Bu səbəbdən cinayətkarlar beynəlxalq məhkəmə qarşısında cavab verməli və cəzalarını çəkməlidirlər. Xocalıdakı qətliam sadəcə irrasional, millətlər arası qətliam deyil. Bu, əvvəlcədən planlaşdırılmış və şüurlu şəkildə törədilmiş hərbi cinayətdir. İnsanlığa qarşı törədilmiş cinayətdir. İnsanların, onların Azərbaycanlı olduqları üçün öldürülməsi dünyada bir sözlə adlanır. Soyqırım. Hesab edirəm ki, dünya birliyi Azərbaycanın tələblərinə qoşulmalı, bütün cinayətkarlar tapılmalı və ciddi şəkildə cəzalandırılmalıdırlar. Я считаю, что Ходжалинская трагедия – это военное преступление нацистов. Mən hesab edirəm ki, Xocalı faciəsi hərbi cinayətdir. Hansı ki, faşistlər ərazidə etnik təmizləmə aparırdılar. Məlum da deyil ki, hansı səbəbdən onlar bu əraziləri tarix baxımından bir millətin ərazisi hesab edirdilər. Bu cür hadisələr Nürnberg tribunası tərəfindən qınanılır və Xocalı qətliamı da əlbəttə ki, öz yerini tutmalı və qiymətləndirilməlidir. Bu hadisə Azərbaycanda hüquqi qiymət aldı. Azərbaycanın Daxili İşlər Nazirliyi araşdırma apardı. Bütün cinayətkarların adları məlumdur. Mən hesab edirəm ki, bu hadisəyə beynəlxalq aləmdə də hüquqi qiymət verilməlidir. Çünki bu Azərbaycan və Ermənistan arasında olan bir məsələ deyil. Xocalı soyqırımı qurbanlarının anım gecəsi professor Valeri Voroninin rəhbərliyi altında Moskvanın Gənclər Kamera Orkestrinin dirijorları Murtuza Bülbül və Igor Berendiyevin matəm konsert proqramı ilə başa çatdı. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu Moskva.